Elm 111 mətn test toplusundan qrammatika suallarından leksika bölməsinin izahı. Birinci sual. Hansı variantda yalnız termin kimi işlənən sözlər verilmişdir? Folklor termindir, akvarel termindir, tuyuq termindir. Ancaq termin olsun, yəni bunlar sırf termin kimi işlənir. Cavabımız A variantı. B variantda sifət, saiz, zərf bunları ümumilikdə söz kimi işlətmək olar. İnsan sifəti və s. Bucaq, ahəng, vurma bunlar da danışığındakı ahəng xoşuma gəlmədi. Vurma, onu vurma və s. bu ümumilikdə söz kimi işlətmək olar. Sintaksis, şəkilçi, xəbər, xəbər ümumilikdə söz kimi işlətmək olur. Leksika, orfoqrafiya, enerji, enerjini ümumilikdə söz kimi işlətmək olur. Cavabımız oldu A variantı. İkinci sual, arxaizm dərəcəsini müəyyən edin. Qulluq, vəzir, dərviş, qulluq arxaizm deyil. Pristav, güz, qalıq, qalıq burada arxaizm deyil. Kəndxuda, divar, vəkil arxaizm deyil. Toppuz, güyüm, qəlb arxaizm deyil. Xurcun, kəndxuda, kətdə arxaizm. Cavabımız E variantı. Həsrət və vüsal qədər xoş gələr mənə. Həsrət də vüsal qədər xoş gələr mənə. Cümləsən taxa çəkimi sözlər bir-birinə münasibəti nədir? Həsrət, ayrılıq, vüsal, qovuşmaq mənasındadır. Leksik mənaları bir-birinə əksdir. Nitq hissələri eynidir. Bu baxımdan antonim sayılır. Hansı cümlənin əvvəlindəki sözü onun antonimlə əvəz etsə, cümlənin ümumi məzmundakı səhv aradan qalxmış olar. Misal üçün, yəni əvvəlindəki sözlər bunlardır. Bunlar öz antonimlərini əvəz etməliyik. Hansını əvəz etsək, məzmunda səhvlik var, o aradan qalxmış olar. Qısa yolla getsən, daha tez çatarsan, bu düzgündür. Bunu öz antonimlə əvəz eləsək, uzun yolla getsən, daha tez çatmaz əksinə, daha gec çatarsan. Yəni bu düzgündür. Gecə ətrafı görmək daha çətin olur. Bəli, bu düzgündür. Gecəni gündüzlə əvəz eləsək, amma mənada dəyişiklik olar və səhvlik yaranar. Biz əksinə səhv aradan qaldırmaq, bu düzgündür. Qara rəng gecə daha rahat seçilir. Qara rəng yox, ağ rəng daha seçilir. Burada məzmunda yanlışlıq var. İndi biz bunu ağla əvəz eləməliyik ki, məzmundakı yanlışlar aradan qalxsın. Bu baxımdan elə cavabımız C variantı. Çətin işə heç kim yaxın durmaz. Məzmunda yanlışlıq yoxdur, doğrudur. Çətin asanla əvəz eləsə, amma yanlışlıq olar. Bu doğrudur, buna dəymirik. Uşaqlar bizim gələcəyimizdir. Uşaqların antonimi, uşaqlar böyüklər desək, böyüklər bizim gələcəyimizdir. Yox, əksinə uşaqlar bizim gələcəyimizdir. Bu da doğrudur, buna dəyişmirik. Cavabımız 4-də C variantı. 5-də verilmiş sözlərdən hansının antonimi həm omonim, həm də çoxmənalı söz kimi işlənə bilər. Yəni bu sözlər verilibdir. Bunların antonimi, hansı sözün antonimi həm amonim olur, həm də çoxmənalı olur. Yəni bu sözlər yox, bu sözlərin antonimi. Enli sözün antonimi nədir? Dardır. Darın biz omonim tapmalıyıq. Dar, dar. Dar yol mənasında. Sonra dar ayaqqabı, dar paltar mənasında. Bu bir mənası. Digər mənasında dar ağacı mənasında. Dar orada dirək mənasını ifadə edir və omonimdir bu baxımdan. Omonimi var. Sonra çoxmənalı da misal üçün dar düşüncə, dar fikir. Burada da çoxmənalığa getdi. Elə cavabımız A variantdır. Digərlərində böyükdür, kiçikdir, kökdür, yüngüldür. Bunların antoniminin misal üçün böyüyün antonimi kiçikdir, kiçiyin omonimi yoxdur. Kiçiyin antonimi böyükdür, böyüyün omonimi yoxdur. Və s. və ilə axır. Yəni bu cavab elə A variantı. Sonra biri antonim deyil. Quru, nəm antonimdir. Cavan, qoca antonim. Antonimdə eyni zamanda biz nəyə fikir verməliyik? Nitq hissəsinə fikir verməliyik. Nitq hissələri eyni olmalıdır. Quru, nəm sifətdir. Antonimdə qoca, cavan sifətdir. Antonimdə səadət, xoşbəxtlik isimdir. Antonimdə böyük, uşaq. Böyük, uşaq bunlar antonim deyil. Böyük çünki sifətdir, uşaq isimdir. Cavabımız oldu D variantı. İri, xırda antonimdir. Nitq hissələri eynidir. 7. Biri antonim deyil. Xeyir, şər. Xeyir ilə yazılanda şərin antonimi olur. İsiz yazılanda xeyir yox mənasını ifadə edir və D antonim deyil. Cavabımız A variantı. Ergü antonim, oturmaq, qalxmaq antonim. Antonimdir, almaq, vermək antonimdir. Sonra 8-ci sual. Şəkildəki heyvanlardan hansının adı ilə
Ac yuxusuna darı görər atılan sözü tamamlamaq olar. Deməli, ac toyuq yuxusuna darı görər, cavabımız C variantı. Burada pişikdir, qurtdur, ayı deyil, it deyil. Sonra, nümunədə fərqləndirilmiş sözlər bir-birlə münasibətdə nədir? Açıldı gülüm, mən necə gülüm? Gül, bir də gül. Bunlar bir-birlə münasibətdə homonimdir. Homonim nə idi? Yazılışı, deyilişi, vurğusu, başlanğıc forması eyni, ifadə etdiyi leksikonlar fərqlidir. Cavab D variantı. Hansı cümlədə yuxarı sözünü həm həqiqi, həm də məcazi mənada düşünmək olar? Dağın yuxarısına qalxdıqca nəfəs almaq çətinləşir. Bu elə həqiqi mənadadır. Yuxarı vəzifədə oturanlar bundan xəbərdardır. Bu da məcazi mənadadır. Həm həqiqi, həm məcazi mənada düşünmək olar deyir. Yuxarıda olmaq sənə çox yaxşı təsir edəcək. Cavabımız elə. Budur, yuxarıda, yəni yuxarı mərtəbədə oturmaq. Deyək ki, binanın yuxarısında oturmaq sənə çox yaxşı təsir edəcək. Bir də var, vəzifə baxımından yuxarı vəzifədə oturmaq sənə yaxşı təsir edəcək. Gəlirin ən yuxarısını düşün. Burada da bir mənada işlənir. Yuxarı başa tez keçin. Burada da bir mənada işlənir. Bu baxımdan oldu cavab C variantı. 11. Bir şeyin əvvəlcədən hazırlanmış kiçik nümunəsi model adlanır nə? Maket adlanır. Layihə deyil, qala deyil, qrafik deyil, məqbərə deyil. Sonra 12-ci sual. Aşağıdakılardan hansı gəmi düzəldilən yer, zavod mənasını verir? Tərsanə eləməz. Gəmi düzəldilən yer mənasını ifadə eləyir. Liman gəmilərin dayandığı yerdir. Estakada körpü tipli dəmir qurğudur. Sonra tanker, maye daşıyan gəmilərdir. Bərə isə çıxacaq yerdir. Gəmilərin çıxacaq yerdir. Bu mənaları ifadə edir. Cavabımız A variantı 12-də. Klasteri tamamlayın. Kök, bitkinin torpaq altında olan hissəsi, sarı, qırmızı, qara tərəvəz. Tərəvəz mənası bir də kök, bitkinin torpaqda olan hissəsi mənasını verir. Biz indi digər mənası tapmalıyıq. Yəni bunlar homonimlidir. Dolu bədənli, bəli, dolu bədənli kök, bu da homonimlidir, çox mənalı deyil. Arabanın təkərlərindən yuxarı olan hissəsi, yox, gövdədir. Nəsil, əsil, nəcabat, mənşə, bu çox mənalığa gedir. Nəsil kök mənasında. Yüyənin atın ağzına keçirilən dəmir hissəsi, kökün belə bir mənası yoxdur. Sözün ayrılıqda işlənməyən hissəsi, ayrılıqda işlənməyən hissəsi şəkilçidir. Ayrılıqda işlənməyən hissəsi olsaydı, bəli, onu da götürmək olardı. Və cavab onda 2 variant çıxmalıydı. Yəni, demək istəyirəm ki, kökün homoniminə daxildir. Bitkinin kökü, tərəvəz mənasında kök, dolu bədənli, bir də sözün kökü də, yəni bunlar da homonimdir. Amma burada sözün ayrılıqda işlənən mənası o işlənməyən mənasıdır. O şəkilçidir, yəni buna diqqət edin. Sonra 14-cü suala baxaq. Tər nöqtələrin yerinə aşağıdakılardan hansı artırsaq hava sözünün sinonimi yaranar? Deməli, təranə. Anə olanda hava olur. Misal üçün deyirik ki, mahnılarda da onu deyirik. İran təranələri, türk təranələri və s. Bu mənada istifadə olunur. Azərbaycan təranələri, Azərbaycan mahnıları bu mənada istifadə oluna bilər. Yəni, havanın homonimliyi var. Hava bir təbiətdə olan hava, nəfəs aldığımız hava. Bir də mahnı hava. Məsəl üçün, mənə oradan bir aşıq havası sifariş ver. Yəni, burada hava bu mənanı ifadə edir, təranə mənası ifadə edir. Yuva sözünün leksik təhlilindəki səhv fikri seçin. Leksik və qrammatik mənası olan sözdür. Yuva, bəli, həm leksik mənası var, həm də qrammatik mənası var. Ev sözü ilə sinonim kimi işlənə bilər, bəli, mənim yuvam, mənim evim. Antonim mövcud deyil, bəli, isimlərin adətən antonimi olmur. Çoxmənalı söz kimi işlənə bilmir, işlənə bilir. Misal üçün, nəyinsə yuvası mənasında məcaz mənada işlətmək olur. Bu yanlışdır.
Bir şeyin çox olduğu yer anlamında da işlənə bilir. Bəli, bir şeyin çox olduğu anlamda da işlənə bilir. Bu baxımdan cavabımız oldu D variantı. Sonra biri ifadə etdiyi mənaya görə qrupdan kənara çıxır. İfadə etdiyi mənaya görə. Qumru, bu qumrudur, tərlandır, sarı köynəkdir, göyərçindir. Bunlar yəqin ki bilirsiniz ki, bunlar uçan heyvan, yəni quş tipli heyvanlardır. Cür isə bunlar dördəyaqlı heyvanlardır. Bunlar iki ayaqlı, bunlar dördəyaqlı. Cavabımız oldu B variantı. Nümunənin leksik təhlili ilə bağlı səhvi müəyyən edin. Nəyə yaxınlaşsam, sonu uzaqlıq və çaşqınlıq, anla ki, yoxdur ondan başqasıyla yaxınlıq. Məcaz mənalı söz işlənməmişdir. Deməli, məcaz mənalı söz işlənməmişdir deyil. Bəli, nəyə yaxınlaşam, sonu uzaqlıq, çaşqınlıq. Deməli, bizdən səhv istəyir, bu doğrudur. Homonimli olan söz işlənmişdir. Bəli, başqa bir sifətdir, bir də qoşmadır. Var homonimli. Bir-birlə sinonim təşkil edən sözlər mövcud deyil. Bir-birlə sinonim təşkil edən sözlər mövcud, yəni cümlə daxilində bir-birlə sinonim təşkil edən sözlər mövcud deyil, düzdür. Nümunədə yad sözün sinonimi işlənmişdir. Yad sözün sinonimi nəyə yaxınlaşım, sonu uzaqlıq, çaşqınlıq. Onlar ki, yoxdur, ondan başqası yaxınlıq. Yaxın yad olmur. Yəni, bunlar deyil, sinonimdir, yox. Yaxın yad. Bunlar əksinə antonimdir. Sinonim deyil, cavabımız D variantı. Antonim təşkil edən sözlər mövcuddur. Bəli, uzaq, yaxın. Uzaq, yaxın. Sonra 18-ci soru. Sözlərdən hansının müxtəlif qrammatik mənaları olsa da yalnız bir leksik mənası vardır. Deməli, müxtəlif qrammatik mənaları olsa da, deməli biz qara sözünü, qara bir var, qara rəng, bir leksik mənası bir var, qara torpaq mənasında, yəni belə deyək ki, dəniz, sudur, qara torpaqdır. Bu məndə yəni 2 dənə leksik mənası var. Deyək, yalnızca bir leksik mənası olsun. Bir leksik mənası. Bu 2 dənə leksik mənası var. Göz. Gözün, insanın gözü, amma bunun 2 dənə deyir, qrammatik mənası olsun eyni zamanda. Müxtəlif qrammatik mənası. Yəni minimum 2 dənə qrammatik mənası. Bunun 1 dənə qrammatik mənası var. Göz elə isimdir. Sonra tanış. Bunda bir dənə qrammatik mənası var. Tanış nə? İsim. Mahnı, bunda bir qrammatik mənası var. Qədərin isə 2 qrammatik mənası var. Bir qədər isim mənasında, isim, bu bir qrammatik mənası, qədər qoşma mənasında, bunların 2 dənə qrammatik mənası oldu. Və biz eyni zamanda bir leksik mənasına fikir verməliyik. Qədər, bəli, isim kimi bir dənə leksik mənası var. Qoşma leksik mənası olmadığı üçün elə cavabımız E variantı. Niyə qaranı götürmədik? Qaranı çünki 2 dənə qrammatik mənası oldu. İsim və sifət oldu. Və eyni zamanda 2 dənə leksik mənası da oldu. Leksik mənasını az öncə dedim. Bu baxımdan cavabımız oldu E variantı. Sonra 19-cu sual. Altdan xətt çəkilmiş hərflərin yerini dəyişsək, yeni söz yaranmaz. Mərhum, məhrum yeni söz yaranır. Sürfə, süfrə, astığımız süfrə, bir də var bitkin, qurdun süfrələri falan. Şimşək, ildırım, şişmək, feil. Bunda 2 dənə leksik mənası oldu, yeni söz yarandı. Məşhur, tanınmış, məşhur, artıq burada yeni söz olmur. Hırşına dəyişəndə yeni söz olmur. Cavabımız elə D variantı. Məbhəs, məhbəs yeni söz oldu. Sonra, hansı cümlədə çoxmənalı olmayan, amma homonim kimi işlənə bilən söz vardır? Çoxmənalı olmasın, amma homonim kimi işlənə bilən söz olsun. Əli dayı kəndin başında gözlərdi, baş burada çoxmənalıdır, homonim olmur. Bunu çıxdıq, millət ölüb, dil yaşar, dil həm homonimdir, çoxmənalı olmayan,
Həm də çox mənalıdır. Məsəl üçün ayaqqabının dili, qapının dili. Bu da çıxdıq. Mən bir dağ çayıyam, dağ bulağıyam. Burada dağa baxsaq, dağ həm omonimdir, həm çox mənalıdır. Amma bir omonimdir, çox mənalı deyil. Bu baxımdan cavabımız elə olur C variantı. Birin omonimliyi say mənasında bir, sonra ədad mənasında bir, amma nədir? Onun çox mənalığı yoxdur. Ağaclar baş əyir mənim sevgimə. Baş burada omonim deyil. Digərlərində omonimli yoxdur. Yalan ayaq açıb yeriyər. Yalan buradan yalanmaq, yalan deməli. Amma omonim kimi işlənə bilən söz var. Deməli burada ayaq çox mənalıdır, omonimli yoxdur. Yalanın da yalan omonimliyi var. Omonimliyi var. Bir var yalanmaq, yalan, bir də var yalan. Amma omonim kimi işlənə bilən söz vardır. Çox mənalı olmayan. Burada çox mənalı söz var deyə bunu götürmürük də. Ayaq çox mənalıdır axı. Deyə çox mənalı olmayan. Deməli, bu baxımdan olacağımız C variantı. Dağın orada C variantında dağın çox mənalığı yox idi. Sonra 21-ci sual. Leksik mənası izah olunmuş sözü müəyyənləşdirin. Xidməti və ya başqa bir işi, tapşırığı yerinə yetirmək üçün bir yerə getmə. Bu ezamiyyətdir. Ezamiyyət. Ezamiyyət. İndi bu sözü anaqramda düzəltməliyik. Deyil, leksik mənası anaqramı tamamlayır. Aha. Ezamiyyət. Olanlar hansındadır? Burada yoxdur. Qonaq yoxdur. Xüsusiyyətlə burada yoxdur. Burada da yoxdur. Buradadır. Deməli, z, m, i, y, ə, t. Bəli, cavabımız oldu D variantı. Deməli, 22-ci sual. İkinci Filip Spartaya hücum etməzdən qabaq onlara hədə-qorxu dolu bir məktub yazır. Əgər təslim olmasanız, ölkənizi işğal edəcəyəm. Əgər ölkənizi işğal etsəm, hər şeyinizi əlinizdən alacağam. Yuxarıdakı fikirlərə Spartalılar hansı ifadə ilə cavab verirsə, lakonizmə nümunə olan. Lakonik yəni qısa. Qısa burada ən cavab, ona uyğun cavab C variantıdır. Sonra bu ov hadisəsindən sonra Şamxal'la Əhməd möhkəm dost oldular. Cümləsində leksik təhlilindəki səhv fikri seçin. Deməli, nümunədə omonimli olan söz işlənmişdir. Sonra burada omonimliyi var. Ovun omonimliyi var və s. Sonra cümlədə düşmən sözünün antonimi mövcuddur. Düşmən sözün antonimi siz ilk öncə deyə bilərsiniz ki, burada dost var, bu onun antonimidir. Xeyr. Dost olmaq bu mürəkkəb feildir. Dost olurlar. Ümumiyyətlə dost olurlar. Bu mürəkkəb feildir. Yəni bunun antonim ola bilməz. Bu baxımdan elə cavabımız B variantı. Möhkəm sözü məcazi mənadadır. Bəli, məcazi mənadadır. Nümunədə təkmənalı sözlərə rast gəlinir. Bəli, məsələn bu təkmənalıdır. Antonimlik təşkil edən sözlər mövcud deyil. Bəli, mövcud deyil. Cavabımız B variantı 23-də. Böyük türk şairi Tofiq Fikrətin şeirləri şüara çevrilmişdir. Cümləsinin altından xətt çəkilmiş sözü hansı sözlə əvəz etmək olar? Böyük türk şairi, görkəmli türk şairi, uzun, nəhəng, yekə, iri bu sözləri işlətmək doğru olmaz. 25-ci sual aşağıdakılara hansında verilən sözün antonimi qarşısındakı cümlədə işlənmişdir? Antonimi qarşısındakı cümlədə işlənmişdir. Deməli, göy sözünün əvvəlcə mənalarını bilməliyik. Göy rəng mənası var. Göyün simid mənası var, xəsis mənası var. Göyün kürəkən mənası var, göyün səma mənası var. Deməli, dədəm kimi əl açıqsan, verəndə üzünü görməm. Aha, əl açıq sözünün antonimi nədir? Antonimi işlənsin. Simid, xəsis, göy sözü elə bunun antonimidir. Cavabımız elə A variantı. Sonra
26-cı sual. Hansı cümlədə soyuq sözü məcaz mənada işlənmişdir? Yayın isti günlərində soyuq çay, deməli, burada həqqi mənadadır. Soyuq hava həqqi məna, usta soyuq dəmiri həqqi məna, soyuq otağa əlavə həqqi məna, otaq soyuq ola bilir. Onun belə soyuq rəftarı məcaz məna, cavabımız E variantı. Silogizm tamamlayın, sinonimlər eyni hissəsinə aid olur. Siyah, qara, yığcam, müxtəsər sözləri də sinonim sözlərdir. Deməli, siyah, qara, yığcam, müxtəsər nədir? Eyni hissəsinə aid olan sinonimdir. Siyah, qara, yığcam sözlər sinonim deyil, yox. Sinonimlə çoxluğu dili, yox. Siyah, qara, yığcam sözləri eyni hissəsinə aid, bəli, cavabımız C variantı. 28. Hersog, baron, hansı söz bu arzuyu davam etdirə bilər? Hersog, baron bir növ zadəgan kateqoriyasına aiddir. Burada daxildir qraf. Hansı bənddə sinonim sözlər cərgəsi pozulmuşdur? Doğru, düzgün, dürüst, düzdür, abır, ar, həyat, düzdür. Sinonimli niksələrdə indi. Səmt, yan, tərəf, düzdür. Qat, lay, təbəqə, düzdür. Sinonimdir və niksələrdə indi. Xəsis, simit, paxıl. Paxıl başqa mənadadır. Deməli, xəsis, simit, bunlar deyək ki, pulu, məsələn, birinin pulu var, vermir. Bu xəstlikdir. Amma paxıl kiminsə varına, dövlətinə paxıllıq eləməkdir. Yəni, onda var, niyə məndə yoxdur? Bu başqa leks mənanı ifadə edir. Buna görə cavabımız elə E variantı. Sonra verilmiş şərtlərə uyğun olaraq doğru variantı müəyyənləşdirin. Verilmiş şərtlərə uyğun doğru variantları müəyyənləşdirin. Verilmiş şərtlərə uyğun olaraq doğru variantı müəyyənləşdirin. Bir-birlə sinonimdir, bir-birlə antonimdir. 1-də deməli sinonimlər verilibdir, 2-də antonimlər verilibdir. Bisavad, savadsız doğru variant. Yox, kökləri eyni olanlar bunlar heç vaxt nə sinonim ola bilməz, nə antonim ola bilməz. Burada da eyni zamanda savad, savadlı, bunların kökləri eynidir. Bu səhvdir. Səmərəli fayda, səmərəli sifətdir, fayda isimdir. Bu da ola bilməz. Sonra qoyun, quzu, qoyunla quzu bir-birinə sinonim ola bilməz. Bu da getdi. Müxtəsər yığcam, bəli, sifətdir, bir-birindən sinonimdir, niksələr eynidir. Mülayim, sərt, bəli, niksələr eynidir, sifətdir və bir-birindən antonimdir. Elə cavabımız D variantı. Gəlməli, gəlmə isimdir, yerli, sifətdir. Sonra gec, erkən, bunlar da antonim ola bilər, amma bu homonim deyil. Cavabımız bu baxımdan D variantı. Sonra 31-ci sual. Hansı nümunədə antonim sözlərin yerini dəyişsək, atılar sözü düzgün ifadə edilmiş olar. Toxun acıdan xəbəri olmaz. Düzdür, dəyişə bilmərik. Burada məna yerindədir. Qələm əyri yonulsa da düz yazar. Burada da yerindədir. Yaman gündə düşmən gələr dost olar. İgid odur, yaxşı gündə dayansın. Yox, yaxşı ilə yaman yerdəşmə. Yaxşı gündə düşmən gələr dost olar. Yaxşı gündə düşmən gələr dost olar. Deməli, igid olur, yaman gündə dayansın. Bəli, cavabımız elə C variantı. Atılar sözü belə olmalıdır. Yaxşı gündə düşmən gələr dost olar. İgid olur, yaman gündə, yəni dar gündə sənin yanında olsun. Yaxşı gündə hamı sənin yanındadır. Amma dar gündə görürsən ki, ətrafına baxsan ki, həmin o dostların, tanışların, geniş ətrafın dar gündə yoxdur yanında. Qorxaq gündə 100 yol, igid bir yol olar, bu da düzdür. Bir doğru ki, yalana oxşadı, onu deməzlər. Bir doğru ki, yalana oxşadı, bəli, bu da düzdür. Cavabımız oldu C variantı. Hansı cümlədə qara sözü məcaz mənada işlənmişdir? Qara xan tayfa birliklərini burada xüsusi burada heç məcazilik yoxdur. Ordumuz qarada, yerdə mənasında, həqqi mənadadır. Aşın qarası həqqi mənadadır. Bizcə onun evinə qara kağız gəlməmişdi. Qara kağız bu da
Kağız həqiqətən qara gəlmir ha. Yəni pis xəbər gəlməmişdi bu mənadadır, məcaz mənadadır. Cavabımız D variantı. Qara buludlar gözünü tutdu. Uşaqlar çox vaxt deyir ki, müəllim qara bulud olmur ha. Niyə olur tünd qapqara buludlar da? Hətta elə olur ki, həmin qara buludlar günəşin qabağını kəsir, hər tərəf qaranlıq olur. Burada da həqiqi mənada cavabımız D variantı. Sonra sözlərdən hansının qrammatik mənasını iki cür düşünmək mümkün deyil. İki cür düşünmək mümkün deyil qrammatik mənasını. Gündəlik, bunu iki cür düşünmək olur qrammatik mənasını. Biri isim, bir də sifət. Məsələn, gündəlik işlər, bir də var bu tutulan gündəlik, dəftər mənasında, qiymət yazılan gündəlik. İki cür düşünmək mümkün deyil. Bunun mümkündür. Sonra dəfələrlə ancaq zərf olur. Burada bunun başqa mənası varmı bilmirəm. Mən zərf kimi bilirəm. Ağrı isim olur, bir də feil olur. Ağrımaq feili, bir də var ağrı ismi. Bunda iki mənası var. Tikə, bunun da iki qrammatik mənası var. Qrammatik məna. Bir var zərf, bir də var feili bağlama. Misal üçün, Bənna evi tikə zümzümə edirdi, tikərək. Bir də var, qəssab əti tikə doğradı. Necə təzə doğradı? Birincidə dediyim nümunədə feili bağlama, ikinci dediyim nümunədə zərfdir. Gündüzü də ancaq bir qrammatik mənası kimi mən bilirəm. İsim kimi. Burada bu baxımdan iki dənə cavab gəlir. B və D. Sonra cədvəldəki səhvi tapın. Başqa sözü əvəz olunan köhnəlmiş sözlər, başqa sözlə əvəz olmuş köhnəlmiş sözlər, anlayışı itməsi nəticəsində köhnələn sözlər. Deməli, darğa, başqa sözlə səhvi tapın. Darğa başqa sözlə əvəz olmuş köhnəlmiş. Bu darğanı başqa sözlə əvəz edə bilməmişik, etməmişik, yəni arxaizm kimi qalıbdır elə. Yağı, anlayışı itməsi nəticəsində köhnələn sözlər. Yağı anlayış itməyibdir. İndi yağı anlayışı var axı. Elə cavabımız A variantı. Yanlış fikir istəyir. Başqa sözlə əvəz olmuş köhnəlmiş sözlər. Tanıq, indi şahiddir. Kəndxuda, anlayışı itməsi nəticəsində köhnələn sözlər. Bəli, anlayış kəndxuda artıq yoxdur. Sonra güz, payız mənasındadır. Əvəz olunubdur. Baqqal, indi köşk mənasındadır. Köhnələn sözlər, anlayışı itməsi nəticəsində köhnələn sözlər. Baqqal, ola bilsin ki, bu düzdür, bu səhvdir. Dəli, başqa sözlə əvəz olmuş köhnəlmiş söz. Bəli, dəli, igid mənasındadır. Batman, bu tamam anlayış itifdir. Ozan, aşıq mənasındadır. Töycü, anlayış itifdir. Bu baxımdan cavabımız oldu A variantı 34-dən. Sonra 35-ci sual. Hansı variantda məcaz mənalı söz işlənmişdir? Uşaqlar ağlamasın. Məcaz mənada deyil. Məcaz mənalı söz işlənmişdir. Gözlər qapanmasın, məcaz mənadadır. Qapılar qapanmasın, məcaz mənada deyil. Həqiqi mənadadır bunlar. Ümidlər sönməsin, bu məcaz mənadadır. Sözlər qapanmasın, məcaz mənadadır. Buludlar ağlasın, məcaz mənadadır. Bu baxımdan oldu 2, 4, 6, D variantı. 36 sualın davam edirik. Deməli, etimologiya ilə bağlı fikirlərdən biri doğrudur. Etimologiya nədir? Sözlərin mənşəyini öyrənən bir elmdir. Sözlərin quruluşunu haqqında elmdir, bu yanlışdır. Sözlərin səs və hərf tərkibi, bu yanlışdır. Sözlərin işlənmə dairəsini öyrənir, bu yanlış fikirdir. Söz ifadələrinin hansı elmə məxsus olduğunu yox. Sözlərin mənşəyini, bax, burada qeyd olunubdur, cavabımız E variantı. Mənşə, yəqin ki, bilirsiniz də hansı, hardan gəlir o söz, bu mənanı ifadə edir. Sonra, 37-ci sual. Aşağıda verilən birləşmələrdən hansını həm həqiqi mənada, həm də frazor birləşmə kimi başa düşmək olar? Üstünü açmaq, bir var, söhbətin üstünü açmaq, burada frazor birləşmədir. Və, misal üçün, uşaq yatırdı, onun üstünü açdı. Bu baxımdan cavab elə A variantı. Söz vermək, bu ancaq frazor birləşmədir. Dərdə düşmə ancaq frazor birləşmədir. Özündən çıxmaq.
ancaq frazor birləşmədə, acığı gəlmək ancaq frazor birləşmədə. Yəni bunları həqiqi mənada işlətmək olmur. Sonra 38-ci sual, yaxşı sözünü hansı variantdakı nöqtələrin yerinə yazsaq, onun ancaq qrammatik mənası olar. Yaxşı qrammatik mənası olan deyil, yəni modal söz kimi olur. Ancaq qrammatik mənası olan söz kimi, modal söz kimi işlənir və o cümlənin əvvəlincədən özdən sonra vergül qoyulur. Elə biz bura baxsaq, özdən sonra cümlənin ortasına hər iki tərəfdən vergül qoyulur. C variantında özdən sonra vergül var. Yaxşı. Bu dəfə sən deyən olsun. Burada elə ancaq qrammatik mənası olur. Yaxşı ad, hansı ad, burada sifət olur. Sağlığında yaxşı deyin yaxşılara, necə deyin zərf olur burada. D variantda yaxşı xala qonaqları yaxşı qarşıladı. Yaxşı burada xüsusi, yaxşı burada zərf olur. Yəni bu variantlar da heç bir uyğun deyil. Həsən dərslərini yaxşı oxu, burada da zərfdir. Bu baxımdan ancaq qrammatik mənası olan modal söz kimi cavabımız C variantı. 39. Düz sözü hansı cümlədə yalnız qrammatik mənası olan söz kimi işlənmişdir? Düz söz adamı ağırdan hansı söz? Düz söz burada həm leksəm qrammatik mənası var. Düz söz ancaq qrammatik mənası kimi ədət olur. Mil düzü, muğan düzü bu mənada işlənibdir. Burada mil düzü də bizimdir. Burada isimdir. Həm leksəm də qrammatik mənası var bunun. Kitabları yerinə düz. Burada isə feildir. Həm leksəm qrammatik mənası var. O hər şey düz danışdı. Burada da zərf kimi işlənibdir. Həm leksəm qrammatik mənası var. Qoda düz onun qabağında dayanmışdı. Lap onun qabağında dayanmışdı. Burada isə ədat kimi işlənir. Cavabımız E variantı. 40-cı sualın izahı. Admiral ərəb dilində əmirəl bəhir hərfi mənada dəniz hökmdarı. Arsenal sözü Darius sənaye istehsal yeri kökündən qaynaqlanır. Yuxarıdakı məlumatları araşdıran elm sahəsi hansıdır? Əlbəttə ki, baxalım 36-cı hissədə dediyimiz kimi etimologiyadır. Bu etimologiya elmi sözlərin mənşəyini öyrənir, hardan gəldiyini öyrənir və burada ərəb dilindən deyil, hansı mənalar ifadə etdiyini deyil. Sonra 41-ci sual, yuxarıdakı hissədikdə nöqtənin yerinə hansı hərflər yazılsa, aşağıdakı leksik mənalı sözlər yaranar. Cür, üsul, qayda, yol. Deməli, təhər olsa, təhər. T yazdıq bura, təhər, bu təhər, bu cür, bu üsul, bu qayda, yol, bu mənanı ifadə elədi. Sonra bu yazsaq, bəhər, xeyr, səmərə, bəhər. Bəli, bu baxımdan cavabımız oldu B variantı. Yəhərdə cür, yol məna vermir, yerinə əvəz edir. Şəhərdə xeyr, səmərə mənasını vermir, ona görə A variantı getdi. Səhərdə cür, üsul mənasını vermir. Zəhərdə xeyr, səmərə mənasını vermir. Z-ni qoysaq, yəni T-ni qoysaq, məna versə də K-ni qoysaq, kəhərdə xeyr, səmərə mənasını vermir. Bu baxımdan D-ni getdi. Y-ni burada yerinə qoysaq, yəhərdə yenə həmən məna vermədi. Kəhərdə də həmən məna vermədi. Bu baxımdan cavabımız oldu B variantı.